işgüzar qadın, ələxsus da o gözə gəlimli və yaraşıqlıdırsa, bu əksər hallarda kişi kolleqalar arasında müzakirə, bəzən hətta mübahisə mövzusuna çevrilir. Əslində, Azərbaycan kimi kifayət qədər konservativ dəyərlərə əsaslanan bir məmləkətdə Avropada geniş qalmaqallara səbəb olan diskriminasiya haqda danışmaq bəlkə kimlərəsə yersiz görünə bilər. Qadın nə vaxt bəyan edə bilər ki, ona iş yerində təzyiq göstərilir? Bu çox incə məqamdır və geniş təhlil tələb edir. Məsələn, kiməsə kompliment deyilməsi təqib sayıla bilərmi? Baxır necə? Əgər bu kompliment qadın tərəfindən arzu olunmaz hesab edildiyi təqdirdə belə davamlı formada təkrar edilirsə, bu şəksiz ki təqibdir. Həmçinin qadının arxasınca uzun-uzadın yönlənən baxışlar, eyhamlar, atmacalar, bunların da çərçivəsi mövcuddur. Bu kəsişmə xətlərinin müəyyən edilməsə gəldikdə isə, əksər ölkələrdə iş yerində təqiblə bağlı mütəmadi təlimlər və treninglər keçirilir. Məsələn, Amerika Birləşmiş Ştatlarında olan təşkilatların hamısı üçün istisnasız qaydada qadınlara qarşı təqiblə mübarizə siyasəti yürütmək vacibdir. Bu siyasətin tərkib hissəsi kimi ildə ən azı 2 dəfə treninglər də təşkil edilir. Əlbəttə ki, burada da problemlər yox deyil. Belə ki, trening iştirakçılarından heç də hamısı iş yerində nə vaxtsa təqibə məruz qalması və yaxud hal-hazırda bu problemi yaşamasaq da açıqlama verməkdən çəkinir. Əsas səbəb əlbəttə ki, işdən ayrılmaq məcburiyyətində qalma qorxusudur. Maraqlı nüansdır ki, bəzən kişilər kimisə təqib etdiklərini asanlıqla boyunlarına alsalar belə, qadın bunu etiraf etməkdən çəkinir. O, reputasiyasına xələl gələcəyindən ehtiyat edir. Azərbaycanlı qadınlar da əksər hallarda məhz bu səbəbdən təqib faktını gizlədərək hətta güzəştə belə gedirlər. Lakin sir deyil ki, çox zaman bu məsələ heç də gizlində qalmır. İstər məqsədinə çatan kişi, istərsə də heç nə əldə edə bilməyən səlahiyyət sahibi. Qadın əlaqəsi olduğunu mütləq digərlərinin önündə biruzə verir. Təbii ki, bu problemin də kökündə psixoloji məqamlarla bahəm sosial təzahürlər də dayanır. Belə ki, qadının vəzifəsində irəliləmək üçün arxasının olması cəmiyyətin az qala yazılmamış qanununa çevrilib. Hətta bir çox qadınlar vəzifəli kişinin diqqətini cəlb etmək üçün işə məqsədli şəkildə açıq-saçıq libaslarla gəlirlər. Təbii ki, bir neçə əcnəbi şirkət istisna olmaqla hələ ki ölkəmizdə iş dress kodunun daxili qaydalarla nizamlanması praktikası mövcud deyil. Əslində isə bu çox vacib məsələdir. Bəzən İş qadının bu cür davranışının əsasında sonradan vəzifə sahibini şantaj etmək niyyəti dayanır. Bu zamansa artıq kimin haqlı, kimin haqsız olduğunu müəyyən etmək çətin olur. Problem Azərbaycanda bununla bağlı məhkəmə praktikasının demək olar ki, olmaması ilə daha da ciddi xarakter alır. Yaxın Azərbaycan reallığından yenə də qayıdaq. Demokratik dəyərlərə sadiqliyi ilə öyünən qocaman Avropaya. Avropa Komissiyasının son 10 ilin əməkləri ilə bağlı apardığı araşdırmaların nəticəsi diqqət çəkir. Belə ki, eyni pozisiyalarda çalışan qadın və kişilərin maaşları arasında fərq nə az nə çox orta hesabla 15% təşkil edir. Rəhbər vəzifələrdə əsasən güclü cinsin nümayəndələrinin çalışması, işə götürənlərin, qadınların ev qayğıları ilə məşğul olması, uşaq xəstələndiyi zaman tez-tez icazə alması, dekretə çıxması və s. səbəblərlə əlaqədar kişilərə daha çox üstünlük verməsindən irəli gəlir. Özü də maraqlı faktor yaş ötdükcə əməklər arasındakı fərq daha da çoxalır. Məsələn, 30 yaşa dək olan qadın və kişilərin əməklərinin fərqi 7%, 50 yaşa yaxınsa artıq 30% təşkil edir. Gender ayrı seçkilinin doğurduğu bu haqsız münasibət elə çox zaman müzakirə mövzumuz olan təqiblərin əsasında dayanır. Özünü işdə heç cür realizə edə bilməyən qadın özünə güclü arxa axtararaq çox zaman bacarığına uyğun gələn vəzifə pilləsinə də bu üsulla yüksəlməyə qərar alır. Nəticə isə aydın məsələdir. Qumru Mustafayeva, Araz FM.